إن الحمد لله نحمده ونستعينه ونستغفره ونعوذ بالله من شرور أنفسنا ومن سيئات أعمالنا من يهده الله فلا مضل له ومن يضلل فلا هادي له ونشهد أن لا إله إلا الله وحده لا شريك له ونشهد أن محمدا عبده ورسوله أما بعد الباجز كتابını oxumağı devam ettirdik. Salatul İdeyn, iki bayram namazı. Hukmuha, bu namazın hükmü. Ve salatul İdeyn vacibetun alel ricali ve nisa. Limuvazabetin nebiyyi sallallahu aleyhi ve selleme aleyha ve emrihi bil hurucu leha. An ummi atiyyete qalet umirna en nuhricel avatika ve zavatil hudur. Kişi ve kadınlara bayram namazını kılmak vacibdir. Çünkü Peygamberi sallallahu aleyhi ve sellem daim bu namazı kılar ve cemaate de emrederdi. Ummu Atiye radıyallahu anha deyir ki, bayram günü bize bakire kızları ve perde arkasında olan kadınları da çıkartmak emrolunurdu. Ve an Hafsata binte Sirin kâlet künne نمنعوا جوارينا أن يخرجن يوم العيد فجاءت امرأة فنزلت قصر بني خلف فأتيتها فحدثت أن زوج أختها غزا مع النبي صلى الله عليه وسلم 12 غزوة فكانت أختها معه في 6 غزوات فقالت فكنا نقوم على المرضى ونداوي الكلمة فقالت يا رسول الله على إحدانا بأس إذا لم يكن لها جلباب ألا تخرج فقال لتلبسها صاحبتها من جلبابها فليشهدن الخير ودعوة المؤمنين. حفصة بنت سيرين yani Sirin'in kızı Hafsa deyir ki biz kızlarımızı bayram günü namazgaha çıkmağı qadağan edirdik. Bir nəfər qadın gəlib Bənu Xələf qəsrində məskunlaşmışdı. Mən də onun yanına gəlmişdim. O mənə danışdı ki, onun bacısının əri Peyğəmbərlə sallallahu aleyhi və səlləmlə birlikdə 12 döyüşdə iştirak etmiş, bacısı isə bu döyüşlərin 6-sında onunla bərabər olmuşdu. Bacısı deyirmiş ki, biz xəstələrə baxar, yaralılara yardım edərdik. Bir dəfə həmin qadın Peyğəmbərə sallallahu aleyhi və səlləmə deyir, ey Allahın elçisi, əgər birimizin geyinməyə cilbabı, üst paltarı olmazsa, bayram namazına gəlməyə bilərmi? Peyğəmbər sallallahu aleyhi və səlləm dedi, qoy rəfiqəsi ona cilbab, üst paltarı versin, onlar da bu xeyirli işə və möminlərin dualarına qoşulsunlar. Vaqtuha, bu namazın vaxtı. An Yazid ibn Xumeyr ar-Rahabi, qala xaraca Abdullah ibn Busrin, صاحب رسول الله صلى الله عليه وسلم مع الناس في يوم عيد فطر أو أضحى فأنكر إبطاء الإمام فقال إنا كنا قد فرغنا ساعتنا هذه وذلك حين التسبيح. يزيد ابن خمير الرحبي deyir ki Peygamber sallallahu aleyhi ve sellemin sahabesi Abdullah ibn Busr cemaatla fitre yahut kurban bayramı günü bayram namazına gəldi və imamın namaza gec qılmasına etiraz edib dedi. Biz bu vaxt artıq bayram namazını bitirərdik. O vaxt namaz günəş çıxdıqdan az sonra namaz qılmaq qadağan olunan vaxt bitdikdən sonra qılınardı. Əl-xurucu iləl-musallə, namazgaha çıxmaq. Və minəl-əhadifi səbiqə. تعلم أن محل صلاة العيد هو الخلاء وليس المسجد فقد كان صلى الله عليه وسلم يخرج لها وعمل بذلك من بعده. Ötən hədislərdən də görsənir ki, bayram namazları məsciddə deyil, açıq sahədə namazgahda qılınır. Belə ki, Peyğəmbər sallallahu aleyhi və səlləm bayram namazlarını qılmaq üçün namazgaha gedərdi. Ondan sonra gələnlər də bu qaydaya əməl edərdilər. هل يؤذن لها ويقام؟ Bayram namazı üçün azan ve iqame verilir mi? An ibn Abbas ve Cabir ibn Abdullah قال لم يكن يؤذن يوم الفطر ولا يوم الأضحى.
İbn Abbas radiyallahu anhümə və Cabir ibn Abdullah radiyallahu anhü deyirlər ki, fitrə və bayram namazları üçün azan verilməzdi. Və an Cabir an la adana lis-salati yawm-l-fitr hina yakhruju'l-imam və la ba'da ma yakhruj və la iqamata və la nida'a və la şey'a la nida'a yawm-idin və la iqama. Cabir radiyallahu anhu deyir ki, fitrə bayramı günü imam namaza gələndə yaxud gələndən sonra nə əzan, nə iqamə, nə də başqa bir çağırış edilmir. Belə ki, həmin gün bayrama görə nə əzan, nə də iqamə verilmir. Sıfətus salə, bayram namazının vəsfi. Salatul idi rəkətəni yukəbbiru fihimə thintəy əşrətə təkbirə, səbən fil ulə, bə'də təkbirətil ihram və qabləl qiraə, və xamsən fithəniyə qabləl qiraə. Bayram namazı 2 rükət qılınır. Bu namazda 12 dəfə təkbir deyilir. Birinci rükətdə ihram təkbirindən sonra və qiraətdən əvvəl 7, ikinci rükətdə isə qiraətdən əvvəl 5 təkbir deyilir. عن كثير بن عبد الله بن عمرو بن عوف عن أبيه عن جده أن رسول الله صلى الله عليه وسلم كبر في العيدين سبعا في الأولى وخمسا في الآخرة. عمرو بن شعيب atasından o da babasından rivayet edir ki Peygamber sallallahu aleyhi ve sellem her iki bayram namazını kılarken birinci rükette 7, ikinci rükette ise 5 defa tekbir ederdi. وعن عائشة أن رسول الله صلى الله عليه وسلم كبر في الفطر والأضحى سبعا وخمسا سوى تكبيرتي الركوع. عائشة رضي الله عنها deyir ki Peygamber صلى الله عليه وسلم fitre ve kurban bayramında namaz kılarken rüküye giderken edilen tekbirlerden başka 7 ve 5 defa tekbir etti. القراءة فيها bu namazda hansı surələr oxunur? Ani Nu'man ibn Bashir an Rasulullah sallallahu aleyhi ve sellem kana yaqra'u fil eydeyn ve fil cum'ati bi sabbih ismi rabbikal a'la ve hal ataka hadisul gashiye. Nu'man ibn Bashir radıyallahu anhu deyir ki Peygamber sallallahu aleyhi ve sellem her iki bayram namazında ve cümədə sabbih ismi rabbikal a'la yani el a'la ve هل أتاك حديث الغاشية يعني الغاشية سورة لارني أخيارد. وعن عبيد الله بن عبد الله قال خرج عمر يوم العيد فأرسل إلى أبي واقد الليثي بأي شيء كان النبي صلى الله عليه وسلم يقرأ في مثل هذا اليوم قال بقاف واقتربت. Ubeydullah ibn Abdullah deyir ki, Umar radiyallahu anhu bayram günü namazgaha çıxdı və Əbu Vaqid əl-Leysinin yanına adam göndərib, belə bir gündə Peyğəmbər hansı surəni, sallallahu aleyhi ve sellem, hansı surəni oxuyardı deyə soruşdu. O isə Qaf və Qəmər surələrini oxuyardı deyə cavab göndərdi. Əl-xutbətu bə'dəhə, bayram namazından sonra xutbə vermək. عن ابن عباس قال شهدت العيد مع رسول الله صلى الله عليه وسلم وأبي بكر وعمر وعثمان رضي الله عنهم فكلهم كانوا يصلون قبل الخطبة. İbn Abbas radiyallahu anhuma deyir ki, mən Peyğəmbər sallallahu aleyhi ve sellem Ebu Bekir, Ömer ve Osman'la radiyallahu anhumla birlikdə bayram namazını kılmışam. Onlar hamısı xutbədən öncə namaz qılardılar. Es-salatu qablaha və ba'daha. Bayram namazından öncə və ya sonra namaz qılmaq. An ibn Abbas en-nebiyyə sallallahu aleyhi ve selleme salla yawmal fitri rak'atayn lem yusalli qablaha və la ba'daha. İbn Abbas radiyallahu anhuma deyir ki, Peyğəmbər sallallahu aleyhi ve sellem fitrə bayramı günü 2 rükət namaz qıldı, amma namazdan əvvəl və ya sonra namaz qılmadı. Mə yüstəhəbbu yəvməl idi. Bayram günü edilən müstəhəb əməllər. Birinci, əl-iqtisəl, qusl etmək. An Aliyin رضي الله عنه أنه سئل عن الغسل فقال يوم الجمعة ويوم عرفة ويوم الفطر ويوم الأضحى. Ali radıyallahu anhu'dan gusül etmek hakkında soruşurlar ve o böyle cevap verir. Gusül cuma,
Arafa, fitrə və qurban günləri edilir. Lubs əhsənithiyyəb Həmçinin müstəhəb əməllərə aiddir. Ən gözəl paltar geyinmək. An İbn Abbasin qala kana Rasulullah sallallahu alayhi ve sellem yalbasu yawmal eid burdatan hamra'a. İbn Abbas radiyallahu anhuma deyir ki, Peyğəmbər sallallahu alayhi ve sellem bayram günü qırmızı əbasını geyinərdi. 3-cü El-aklu yawmal fitri qabla al-khuruc. Fitrə bayramı günü namaza getmədən öncə yemək. An Anəsin qala kana Rasulullah sallallahu alayhi ve sellem la yaghdu yawmal fitri hatta ya'kula tamaratin. Anas radiyallahu anh deyir ki, Peyğəmbər sallallahu alayhi ve sellem fitrə bayramı günü bir neçə ədəd xurma yeməmiş evindən çıxmazdı. 4-cü təxirul əkli yawmal adha hatta ya'kula min udhiyatihi. Qurban bayramı günü öz qurbanından yemək üçün səhər yeməyini gecikdirmək. An Əbi Bureydətə ənə Rasulullah sallallahu aleyhi ve sellemə kənə la yaxrucu yevməl fitri həttə yat'amə və la yat'amu yevməl nəhri həttə yəzbəhə. Əbu Bureydə radiyallahu anhu deyir ki, Peyğəmbər sallallahu aleyhi ve sellem Fitrə bayramı, yəni Ramazan bayramı günü yemək yeməmiş evindən çıxmazdı. Qurban bayramı günü isə qurban kəsməmiş yemək yeməzdi. 5-ci, müxaləfətü tariq. Getdiyi yolu dəyişib başqa yolla qayıtmaq. Əncəbirin qalə kənə nəbiyyü sallallahu aleyhi və səlləmə İzə kənə yovmu idin xaləfət tariqa. Cabir radiyallahu anhu deyir ki, Peyğəmbər sallallahu aleyhi ve sellem bayram günləri getdiyi yolu dəyişib başqası ilə qayıdardı. 6-cı, ət-təkbiru fi əyyəmil əyid. Hər iki bayram günü təkbir etmək. Qaləllahu ta'ala, Allah ta'ala buyurur, və litukmilul iddətə və litukəbbirullah alə mə hədəkum və ləalləkum təşkurun və dəlikə fil fitri. Tövbə gedən günlərin fövtə gedən yəni tutulmayan fövtə gedən günlərin orucunu tamamlayasınız. Yəni tutmadığınız günlərin orucunu tamamlayasınız və sizi düz yola yönəltməsinə görə Ona, yəni Allahu Əkbar deməklə təzim və şükür edəsiniz. Bu, fitrə bayramına aiddir. Və fil ədha, qurban bayramı haqqında isə, qalə tealə, Allah ta'ala belə buyurur. Vəzkurullaha fi əyyəmin mə'dudət. Sayı bəlli olan günlərdə Allahı yada salın, təkbirlə zikr edin. Və qalə kəzərikə səxxərəhə ləkum, litukəbbirullaha alə mə hədəkum. Həmçinin Allah Teala buyurur ki, Allah sizi doğru yola yönəltdiyi üçün onu layiqincə uca tutasınız deyə bunları sizə belə ram etdi. Qal el-Buxari və qal İbn Abbas və yəzkuru ismallah fi əyyamin ma'lumat. Əyyamul əşr. Buxari rahimehullah deyir ki, İbn Abbas radiyallahu anhuma belə demişdir. Bəlli günlərdə Allahı zikr edəsiniz. Buyurur ki, bu 10 gündür. Vel ayyamul ma'dudat ya həmçinin ma'dud günlər, bəlli günlər, bir neçə gün isə bu təşrik günləridir. Təşrik günləridir. Və bundan sonra gəlir, fitrə bayramında deyilən bu təkbirlərin vaxtı namazgaha gələndən namazı qılana qədərdir. Qali İbn Əbi Şeybə, hə
حدثنا يزيد بن هارون عن ابن أبي ذئب عن الزهري أن رسول الله صلى الله عليه وسلم كان يخرج يوم الفطر فيكبر حتى يأتي المصلى وحتى يقضي الصلاة، فإذا قضى الصلاة قطع التكبير. قضي الصلاة قضى التكبير. İbn Əbu Şeybə deyir, Yezid İbni Harun bizə belə danışırdı ki, İbn Əbu Zib Zuhridən rəvayət edib belə buyurdu. Peyğəmbər sallallahu aleyhi və səlləm fitrə bayramı günü evindən çıxar, namazgaha gələnə və namazı qılana qədər təkbir edərdi. Namazı bitirdikdən sonra isə təkbir etməzdi. قال الألباني رحمه الله وهذا سند صحيح مرسل. ألبان رحمه الله deyir ki bu sənəd mursal olaraq səhihdir. وقد روي من وجه آخر عن ابن عمر مرفوعا أخرجه البيهقي من طريق عبد الله بن عمر عن نافع عن عبد الله بن عمر. Bu başqa sənədlə İbn Ömərdən mərfu olaraq rivayet olunmuşdur. Rivayəti Beyhaqi Abdullah İbn Ömərdən, o da Nafi'dən, o da İbn Ömərdən sənədi ilə rivayet etmişdir. Rivayətdə deyilir: Ənna Rasulullah sallallahu aleyhi ve sellemə kana yaxrucu fil idayn ma'al Fadl ibn Abbas və Abdullah ibn Abbas və Ali və Ca'far və Hasan və Hüseyn və Usama ibn Zeyd və Zeyd ibn Harisa və Ayman ابن أم أيمن رافعا صوته بالتهليل والتكبير فيأخذ طريق الحذائين حتى يأتي المصلى وإذا فرغ رجع على الحذائين حتى يأتي منزله وقال البيهقي هذا أمثل من الوجه المتقدم. Peyğəmbər sallallahu aleyhi ve sellem hər iki bayramda Əl-Fadl ibn Abbas, Abdullah ibn Abbas, Ali, Ca'far, Hasan, Hüseyin, Usama ibn Zeyd, Zeyd ibn Harisa və Ayman ibn Ümmü Ayman, Allah onları razı olsun, onlarla birlikdə uca səslə təkbir və təhlil edə-edə namazgaha gələrdi. O namazgaha dəmirçilərin yolu ilə gələr, namazı bitirdikdən sonra isə pinəçilərin yolu ilə qayıdıb evinə gələrdi. Beyhaqi deyir ki, bu əvvəlki rivayətdən daha yaxşıdır. Sonra gəlir ki, daha sonra Şeyx Alban Rəhməllə deyir, bu hədisin rəvayətçiləri etibarlıdır. وَرِجَالُ ثِقَاتٌ وَرِجَالُ مُسْلِمْ غَيْرُ عَبْدُ اللَّهِ بْنِ عُمَرُ وَهُوَ الْعُمَرِ الْمُكَبَّرِ قَالَ الذَّهَبِ صَدُوا وَفِي حِفْظِ شَيْءٍ وَرَمَزَ لَهُ وَهُوَ غَيْرُهُ بِأَنَّهُ مِنْ رِجَالِ مُسْلِمْ فمثله يستشهد به فهو شاهد صالح لمرسل الزهري فالحديث صحيح عندي موقوفا ومرفوعا والله اعلم. Bu hədisin rivayətçiləri etibarlıdır. Abdullah ibn Umar el-Amri el-Mukabbirdən savayı onların hamısı Müslimin rivayətçiləridir. Zəhəbi onun haqqında deyir: O saduqdur, hafizəsində isə əmma var idi. Zəhəbi və digər alimlər onu İmam Müslimin rivayətçisi səviyyəsində qəbul etmişlər. Belə bir rivayətçini şahid kimi götürmək olar. Beləliklə, bu rivayətçi Zuhrinin əvvəldə qeyd olunan mürsəl rivayətinə şahid sayıla bilər. Mənə görə hədis həm məvquf, həm də mərfu yolla səhih sayılır. Daha doğrusunu Allah bilir. Qurban bayramında deyilən təkbirlərin vaxtı Ərafa günü sübhdən sonuncu təşrik günü əsrə qədər davam edir. Səhə dəlikə an Əli və ibn Abbas və ibn Məsud radiyallahu anhum. Bu haqda rəvayət Əli ibn Abbas və İbn Məsuddan səhih rivayətlərlə nəql olunmuşdur. Allah onlardan razı olsun. Və əmmə sığatü təkbir fəl-əmru fiha vasi və qəd səbətə təşfiu təkbir an İbn Məsud radiyallahu anhu ənəhu kəni yukəbbir əyyəmə təşriq Allahu əkbar, Allahu əkbar, la iləhə illallah, Allahu əkbar, Allahu əkbar və lilləhil həmd. Təkbirin deyiliş qaydasına gəlincə bu barədə bir neçə seçim vardır. İbn Məsuddan rivayət olunur ki, o təkbiri cüt-cüt
edər və təşrik günləri belə deyərdi. Allahu Əkbar, Allahu Əkbar, La ilahə illallah, Allahu Əkbar, Allahu Əkbar və lillahil həmd. Əxrəcə İbn Əbi Şeybə və isnədü sahi, və ləkinnəhu zəkərə fi məkən əxər bis sənədi nəfsi bi təslisi təkbir. Və kədəlik rəvahul beyhəq an Yahyə ibn Səid, an Həkəm və huvə ibn Fərruh və Əbu Bəkkər an İkrimə an İbn Əbbas bi təslisi təkbir və sənəduhu sahihun əydə. Bu rəvayəti İbn Əbu Şeybə rəvayət etmişdir və sənədi səhihdir. Lakin o eyni hədisi başqa yerdə həmin sənədlə rəvayət etmiş və təkbirin 3 dəfə deyildiyini qeyd etmişdir. Təkbirin 3-3 deyilməsi haqqında digər bir rəvayəti Beyhaqi səhih sənədlə Yahyə ibn Səiddən, o da Əbu Bəkkər, Həkəm ibn Fərruhdan, o da İkrimədən, o isə İbn Abbasdan rəvayət etmişdir. Və bundan sonra qorxu namazı haqqında fəsil gəlir. Səcə olaraq salatul xov, qorxu namazı. Qala Allahu Teala: "Və izə kuntə fihim fa'aqamtə lehumus salata faltaqum ta'ifatu minhum ma'aka walya'khudu aslihatahum fa'izə sajadu falyakunu min wara'ikum walta'ti ta'ifatun ukhra lam yusallu falyusallu ma'ak walya'khudu hidrahum wa aslihatahum." Uca Allah belə buyurur, ey Rasulum, sən əskərlərin içərisində olub onlara namaz qıldırdığın zaman onlardan bir dəstə silahlarını özləri ilə götürsünlər. Səcdə edən zaman digər dəstə arxanızda olsun. Sonra namaz qılmamış o biri dəstə öz ehtiyat vasitələrini və silahlarını götürərək gəlib səninlə birlikdə namaz qılsın. Sıfətuhə, qorxu namazını qılmaq qaydası. Qala al-Xattabiyyu, salatul xovfi ənva'un, sallaha nəbiyyü sallallahu aleyhi və səlləmə, fi əyyamin müxtəlifə və əşkəli mütəbəyinə, yətəxərrə fi kullihə mə hu əhvat li salati və əbləq fil xirasə, fəhiyə alə ixtiləfi suvarihə müttəfiqətul mə'nə. Xattabi deyir, qorxu namazı bir neçə növdür. Belə ki, Peyğəmbər sallallahu aleyhi və səlləm onları müxtəlif vaxtlarda namaz üçün daha əlverişli və düşməndən daha yaxşı qorunmaqdan ötürü başqa-başqa qaydada qılmışdır. Bu namazın müxtəlif cür qılınmasına baxmayaraq mənası birdir. An ibn Umara qala salla Rasulullah sallallahu aleyhi və səlləmə salatəl xofi bi ihtəd taifətəyni rəqa və taifətul uxra müvacihətəl adu thumman sarafu və qamu fi məqami əshabihim muqbilin aləl adu və cəə ulaikə thumma salla bihim annəbiyyü sallallahu aleyhi və səlləmə rəqa thumma səlləmən nəbiyyü sallallahu aleyhi və səlləmə thumma qada hə ulai rəqa və hə ulai rəqa. İbn Umar radiyallahu anhumə deyir ki, bir dəfə Peyğəmbər sallallahu aleyhi və səlləm qorxu namazı qıldırırdı. O ilk olaraq bir dəstə ilə bir rükət qıldı, digər dəstə isə düşmənin qarşısında dayanmışdı. Sonra namaz qılan dəstə gedib digər dəstənin yerində düşmənlə üz-üzə dayandılar. Döyüşdə olan dəstə gəldi və Peyğəmbər sallallahu aleyhi və səlləm onlarla da bir rükət qıldı. Beləliklə, Peyğəmbər sallallahu aleyhi və səlləm salam verib namazı bitirdi. Sonra hər iki dəstə namazın qalan bir rükətini qəza etdilər. İkinci forması, An Səhl ibn Əbi Həthmə, Ənə Rasulallah sallallahu aleyhi və səlləmə salla bi ashabihi fil xovf. فصفهم خلفه صفين فصلى بالذين يلونه ركعة ثم قام فلم يزل قائما حتى صلى الذين خلفهم ركعة ثم تقدم وتأخر الذين كانوا قدامهم فصلى بهم ركعة ثم قعد حتى صلى الذين تخلفوا ركعة ثم سلم. Səhl ibn Əbu Həthmə radiyallahu anhu deyir ki, Peyğəmbər sallallahu aleyhi və səlləm sahabələrinə qorxu namaz qıldırdı. O sahabələri arxasında iki səfə düzmüşdü. Arxasında olan birinci səfə bir rükət qıldırdı. Sonra ayağı qalxıb lap arxada olanların bir rükət qılmalarını gözlədi. Sonra lap arxada olanları irəli, irəlidə olanlar isə arxaya keçdilər. Sonra irəliyə keçən dəstəyə də bir rükət qıldırdı və arxaya keçən dəstə bir rükət də qılana qədər oturdu. Sonra isə salam verib namazı bitirdi. Üçüncü forması,
An Cabir ibn Abdillah qala şehittu ma'a Rasulillahi sallallahu aleyhi ve selleme salatel khufi fe saffena saffeyni saffun khalfe Rasulillahi sallallahu aleyhi ve selleme vel aduvu beynena ve beynel qibla fe kebbaran nebiyyü sallallahu aleyhi ve sellem ve kebbarna cemi'a thumma raka'a ve raka'na cemi'a thumma rafa'a ra'sahu minel ruku'i ve rafa'na cemi'a thumma enhadara bis sucud ve saffu lezi yelihi ve qama saffu muakharu fi nahri aladu felemma قضى النبي صلى الله عليه وسلم السجود وقام الصف الذي يليه انحدر الصف المؤخر بالسجود وقام ثم تقدم الصف المؤخر وتأخر الصف المقدم ثم ركع النبي صلى الله عليه وسلم وركعنا جميعا ثم رفع رأسه من الركوع ورفعنا جميعا ثم انحدر بالسجود والصف الذي يليه الذي كان مؤخرا في الركعة الأولى وقام الصف المؤخر في نحور العدو فلما قضى رسول الله صلى الله عليه وسلم السجود والصف الذي يليه انحدر الصف المؤخر بالسجود فسجدوا ثم سلم النبي صلى الله عليه وسلم وسلمنا جميعا Cabir ibn Abdullah radiyallahu anh deyir ki, mən Peyğəmbərlə sallallahu aleyhi ve sellemlə qorxu namazı qılmışam. O bizi iki səfə düzdü. Səhv Peyğəmbərin sallallahu aleyhi ve sellem arxasında dayanmışdı. Düşmən isə bizimlə qiblə arasında idi. Peyğəmbər sallallahu aleyhi ve sellem təkbir etdi və hamımız onunla birlikdə təkbir etdik. Sonra rükü etdi və hamımız onunla rükü etdik. Sonra rüküdən qalxdı və hamımız rüküdən qalxdıq. Sonra o və arxasında olan ilk səhv səcdəyə getdi. Axırıncı səhv isə düşmənin qarşısında dayanırdı. Peyğəmbər sallallahu aleyhi ve sellem səcdəni bitirdikdən sonra arxasındakı birinci səhvdə səcdədən qalxdı. Sonra dərhal ikinci səhv səcdə etdi və qalxdı. Sonra arxadakı səhv önə, öndəki səhv isə arxaya keçdi. Sonra Peyğəmbər sallallahu aleyhi ve sellem rükü etdi və hamımız da onunla rükü etdik. Sonra rükudan qalxdı və hamımız onunla bərabər rükudan qalxdıq. Sonra o və birinci rükətdə arxada hazırda isə onda öndə dayanan səhv səcdəyə getdilər. Sonra o və birinci rükətdə arxada hazırda isə öndə dayanan səhv səcdəyə getdilər. Bu zaman axırıncı səhv düşmənin qarşısında dayanırdı. Peyğəmbər sallallahu aleyhi və səlləm və arxasındakı səhv səcdəni bitirdikdən sonra lap arxada dayanan səhv səcdə etdi. Sonra Peyğəmbər sallallahu aleyhi və səlləm salam verdi və biz də salam verdik. Artıq bununla Allahın yardımı ilə namaz kitabını tamamladıq. Allah Teala hər birimizi xeyirlərə müvəffəq etsin. Və sallallahu alə nəbiyyinə Muhammed və alə alihi və sahbihi və səlləm.